Dekabrın 21-də Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi tərəfindən Əməkdar Elm Xadimi Profesör Zəhra Quliyevanın 100 illik yubileyinə həsr olunmuş konferans keçirilib. Əvvəlcə qonaqlar 2-ci Fəxri Xiyabanda Zəhra Quliyevanın məzarını ziyarət ediblər, ruhunu ehtiramla anıblar. Milli Məclisin deputatlarının, ictimai xadimlərin, tibb universitetinin müəllimlərinin, dövlət və qeyri-hökumət təşkilatlarının nümayəndələrinin və ailə üzvlərinin iştirak etdiyi konfransda Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova bildirib ki, Zəhra Quliyeva ölkəmizin sayılıb seçilən insanlarından olub. 1971-ci ildə o vaxtki tibb institutuna tədris hissi üzrə prorektor vəzifəsinə təyin olunan Zəhra Quliyeva yüksək ixtisaslı kadrların hazırlanması ilə bağlı geniş miqyaslı fəaliyyət göstərib. Azərbaycan Dövlət Tibb İnstitutunun rektoru vəzifəsində çalışan illərdə Zəhra xanım gənc kadrların yetişdirilməsində göstərdiyi səylərə görə tibbi ictimaiyyətin hörmət və ehtiramını qazanıb. Ən mühüm və beynəlxalq tədbirlərin iştirakçısı olub. Bahar Muradova diqqətə çatdırıb ki, Zəhra Quliyeva 150-dən artıq elmi işin, 3 monoqrafiya, dərslik və bir neçə dərs vəsaitinin, ixtiraların və səmərələşdirici təkliflərin müəllifidir. Sonra Zəhra Quliyevanın xatirəsinə həsr olunmuş film nümayiş edilib. Məktəbi müvəffəqiyyətlə bitirir. Sonra o zaman ki, tibbin üstünə imtahansız daxil olur.